Səhərlər bir təhər oyanıram mən. Gündüz saatlarım bir təhər keçir. Gecə qaranlığı fikri gətirir. Gözümdən xəyalın görsənir, keçir. Barı xəyalın gülsün üzümə. Soruş bir necəyəm, nə iş görürəm. Bəlkə də sənsizlik yarayıb mənə, bəlkə sənsizlikdən xəlvət ölürəm. Dayan. Dayan iki kəlmə söz danış mənlə. Durum gözlərinə son dəfə baxım. Ölsəm bir qəmzənə bastır demişdim. Dayan o qəmzənə doyunca baxım. Tələsmə. Tələsmə. Tələsmə bir az da qoy baxım sənə. Görüm gözlərində xatirəm varmı? Sən unut sözünü necə deyirsən, insan xoşbəxtliyi heç unudarmı? Gedirsən. Gedirsən gecələr qalır mənimlə. Paxıllıq eləmə, xəyalın qalsın. Gecələr gözümə yuxu da getmir, imkan ver gözlərim xəyala dalsın. Dərdimi gecəyə danışıram mən. Bir kef olmuram ki, atmısan məni. Dilimdə sözlərim quruyur, vallah, ucuz bəhanəyə satmısan məni. Vallah, ucuz bəhanəyə satmısan məni.